Gündəlik qəbul etdiyimiz qidalar arasında un məmulatları xüsusi yer tutur. Qida məhsullarının keyfiyyətli olması üçün onlara zənginləşdirici maddələr qatılır. Elə bu məqsədlə də Nazirlər Kabinetinin qida məhsullarının zənginləşdirilməsinə dair qərarına əsasən Azərbaycanda unun tərkibi daha keyfiyyətli olacaq. Bəs unun tərkibinin zənginləşdirilməsinin səbəbi nədir? Bu, sonra qida rasionumuza və səhhətimizə necə təsir edəcək? Azərbaycanda unun tərkibi zənginləşdiriləcək. Artıq UNICEF-lə birlikdə unun zənginləşdirilməsinin formulu müəyyənləşdirilib və aidiyyət orqanların nümayəndələrindən ibarət işçi qrup formalaşdırılıb. Ən son statistik göstəricilərə əsasən 2020-ci ildə 43.188 nəfərdə dəmir defisitli anemiya aşkar olunub. Əsasən qadın və uşaqlarda rast gəlinən bu xəstəliyə yolxanların sayı artır. Bəs unun tərkibinin zənginləşdirilməsi dəmir defisitli anemiyanın qarşısını tamamilə alacaqmı sualına gəldikdə, həkim Zakir Quliyev bildirir ki, zənginləşdirilmiş unun istifadəsi orqanizmə mənfi təsir göstərmir. Lakin dəmir defisitli anemiyanın tamamilə qarşısını alacaq deyə bir şey yoxdur. Əgər varsa bir insanda dəmir defisitli anemiyası, bunun qida maddələrindən çox artdan qaldırmaq mümkün deyil. Burada mütləq şəkildə müalicə, dərman müalicəsi vacibdir və burada bir qismdə dərman müalicəsində bərabər qidalanmada burada köməkçi rol oynayır. Buradakı tərkibinə qatılacaq zənginləşdirici dəmirin miqdarı burada o qədər yüksək miqdarda olmayacaq. Sadəcə olaraq bizim günlük qida rasionumuzda qəbul etməmiz gərəkən dəmir olacaq onun tərkibində. Nəzərə alsaq ki, ölkədə hər kəs dəmir defisitli anemiyadan əziyyət çəkmir. Bəs onda zənginləşdirilmiş un sağlam insanlara necə təsir edə bilər? Eyni zamanda da bəzi insanlar var ki, bunlarda qan azlığı yoxdur. Və həmin insanlar bu çörəkdən istifadə edəcəksə, bu zamanda həddindən artıq dəmir qəbulu orqanizmə ağır metalların yığılması ilə nəticələnə bilər ki, bu da işin bir tərəfidir. Və mütləq şəkildə bu kimi qidalar normal qidalardan fərqləndirilməlidir. Hər hansı insanın kimyəvi maddəyə qarşı allergik reaksiyası, həssaslığı ola bilər və yaxud xroniki xəstəlikləri olan insanlar ola bilər ki, onlar da allergiyaya səbəb ola bilər. Onlar da mütləq şəkildə həmin undan hazırlanan çörəyi özləri seçə bilməlidir. Qeyd edək ki, ən çox zənginləşdirilən qida məhsulları arasında buğda unu xüsusilə seçilir. Unun zənginləşdirilməsi daha öncə Avropa, Asiya, Afrika ölkələrində həyata keçirilib. Bənövşə Nazimqızı, İbrahim Yusifli, Zaur Ağamir, Aysən Ələkbərova, İTV Xəbər.